Verilişimizin növbəti qonağı kickboks üzrə 3 qat dünya çempionudur. Avropa çempionatında da fəxri kürsünün ən yüksək pilləsinə qalxıb. Azərbaycan çempionatlarında isə 11 dəfə qızıl medala layiq görüb. Anadan olduğu Şəmkir rayonunda hələ uşaqlıq dövründə dəcəlli ilə seçilib. Dediyinə görə orta məktəbdə qarşısına çıxanla dalaşar. El arasında deyildiyi kimi yetdiyinə yetər, yetmədiyinə daş atardı. Bəzən xəbərlər yayılardı ki, yaşıdlarının bir neçəsini birdən əzişdirib. Nə qədər xəbərdarlıq edilsə, cəzalandırılsa da yenə sakit durmayıb, enerjisini, gücünü, qüvvəsini sərf eləməyə həmişə bir məşğuliyyət axtardı. Ailəsi ilə Bakıya köçəndən sonra da nadinciliklə əl çəkməyib. Amma mütəxəssislər də etiraf edirlər ki, gələcəyin çempionları elə bu cür uşaqlardan hazırlanır. Beləliklə, tanış olun. Roma! Mən uşaqlığım Şəmkir rayonunda Fənlibel kəndində olub. 5-ci, 6-cı sinifə qədər. Yəni orada doğulmuşam, orada böyümüşəm. Yəni Təbrizli olmuşam, amma eyni zamanda dərslərimi də yaxşı oxuyurdum. Remark uşaqlıq vaxtlarında düzü dəcəl idi. Öz həmyaşlarından da böyüklərlə həmişə savaşırdı. Mən ona qarşı gəlirdim, razı deyildim ki, o da o savaşsın, dəcəllik eləsin. Amma sonda normal sakitləşdi. Qəşən yalındı. Bütün uşaqlar kimi Rəmal da ilk vaxtlar sadə arzuların yol yoldaşı idi. İnsanların sağlamlığının keşiyində durmaq xəyalı ilə böyüyürdü. Amma tale yolları onu heç özü də gözləmədiyi halda başqa istiqamətə yönəltdi. Həkim olmaq istəyirdim, arzum var idi, həkim olum. Sonra Bakıya köçdük, yəni ailəmizdən bir yerdə, atanın işinə görə. Gəldik Bakıya, Bakıda idmanla başladım, idmanla məşğul olmağa. Yenə də məktəbdə hava, dalaş, hamısı qaydasında yerində idi. Bir də gördüm, bir demək olar ki, uşaq, kadet yeni yetmə bir dənə uşaq girdi, dostları məşkidiydi, qonşuları. Rəmal qoşulu mənim haqqımda eşidi, deyib, hakim Hacıyevlar belə. 2005-ci ildən dostluğa verilə, məşqdə köhnə Dinamoda məşq yoldaşı üçün başladıq, yəni məşqə gəldi, getdi, bir yerdə məşq elədi, sonra münasibətimiz başladı, Rəmal bir neçə uşaq, dostluğumuz başladı, o vaxtdan dostluğa verilə bu günkünə kimi. Məktəbdə tez-tez davadalaşla diqqəti cəlb edən Rəmalın valideynləri belə çılğınlığına görə onun idmanla məşğul olmasını istəmir, zədələnəcəyindən ehtiyat edirdilər. Kiçik yaşlarında əlbəttə var. Əsas həvəsi Rəmalın oxumaq idi. 5-ci sinif, hətta 6-cı sinifə qədər çox gözəl, əla qiymətlərlə orta məktəbi oxuyurdu. Sonradan rayon mühitindən Bakı mühitinə düşəndən sonra uşaqlarla dost tanış zamanlarda gənclər Ələqə girdilər bir-birindən, idmanla məşğul oldu. Mən də bunu idmana gəlməyinə razı deyildim, sözün düzü. Sonradan şükürlər olsun ki, birinci dəfə yer tutdu, çempion oldu. İkinci dəfə, üçüncü dəfə baxdım ki, doğrudan da səhvləri mal səhv eləməyib. Seçimində düzgün yol seçib. İndi bugünkü şükürlər olsun ki, Rəmal lazımınca yox ki, bizim ailənin, bütün Azərbaycanın fəxridir. Hətta dünyada, bir neçə dünyanın xarici ölkələrində, Avropa ölkələrində birinci yerləri tutmuş. İdmançıdır. Gəldim hakim mənim yanına, Naxışdənaz İdman Cəmiyyəti, Dinamo, Köhnə Dinamo, Sahil Metrosun yanındaydı. Orada başladım idmana. Alacaydım da 48-42 kilo çəkim olardı təxminən o vaxtda. Sumqayıtda gəlirlər yeni yetmələr üzrə Azərbaycan birinciliyi keçirdirdi. Dedim, Rəmal, yarış var, çıxmaq istəyirsən? Dedi, bəli. 45 ya 48 kiloda Rəmal, onu mən döyüşdürdüm. Başladım, müəllim gəldi, yoxladı məni. Mən o vaxt yəni, texnikam olmasa da, yəni küçə davasında bişmişdim. Müəllim döyüşdürdü məni, zalın öz yaşıdlarımdan. Xoşuna gəldi, dedi, yarışa çıxardım, yaxında yarış olmalıdır. Sumqayıtda Respublika çempionatı keçirdik alacalar arasında. Getdim orada döyüşdüm, ikinci yerə çıxdım. İlk nailiyyət, ilk medal. Erkən yaşda qazanılan uğurlar Rəmalın çempion olmaq arzularını gücləndirdi, onu məşqlərə daha möhkəm bağladı. Daha sonra qələbələr bir-birini əvəz etməyə başladı. Biz, yəni bir federasiya olaraq, federasiyanın mən prezidenti olaraq Rəmalı hələ
uşaqlıq yaşlarından tanıyıram. Çünki onun da bugünkü günə qədər Ramal barəsində həmişə xoş sözlər eşitmişəm. Həmişə xoş onun tərbiyəsi ilə bağlı, onun etik normativ qaydalara riayət etməsi ilə bağlı, idmançı kimi davranışı ilə bağlı həmişə yəni gözəl sözlər eşitmişəm və mən bunun özüm şahidi olmuşam. Ona görə də Ramal Aslanov bizim üçün çox dəyərli bir idmançıdır. Azərbaycanın da nadir idmançılardan biridir və Ramal Aslanovun hələ gələcəkdə böyük perspektivləri var. Yəni onu biz bu günləri, bugünkü əldə etdiyi nəticələrlə kifayətlənmirik. Ramal Aslanov bizim Daxili İşlər Nazirliyinin İdman Cəmiyyətində 2004-cü ildən məşqləri başladı. Ki onun məşqi Hikmət Hacıyev çox güclü məşqidir. Ramal da bu idman növü sevdi. Ilə Azərbaycan çempionatında mən Ramalı 63 yarımda deməli böyüklər arasında təbii ki federasiyanın prezidenti Adil Əliyevin rəhbərliyi altında və ona mən məruzə elədim ki Ramal yeni yetmədir böyüklər arasında sınamaq istəyirəm. Təbii ki onun icazəsi ilə olub bu və mən Ramalı yeni böyüklər arasında yarışa buraxdım 63 yarımda. 16 yaşım tamam olmamış böyüklər arasında, yəni kişilər arasında 63.5 kiloqram çəkdirəsən döyüşdüm. Müəllim yəni yoxlayırdı ki, görüm necə özüm necə. Yəni deyirdi güclü rəqiblə düşsən, yəni saxlayacağam da döyüşü qoymazam döyüşməyə. Əzilərsən öz yarışıma görə. Məsələn çıxdım birinci döyüş, ikinci döyüş, nokautlar elədim. Üçüncü döyüş gəldim çıxdım finala. Yəni çox güclü idmançıları idim orada. Yəni ilk dəfə olaraq yeniyetmə olaraq böyüklər arasında Respublika çempion oldum. Yəni bir yeganə idmançı idim ki, onda o vaxta qədər olmamışdı elə bir şey. Bu tarixin aliyyətdən sonra təkcə müəllimində yox, ailəsində də Rəmalın gələcəyinə inam artdı. Yeniyetmə idmançının böyüklər arasında parlaq qələbəsi yalnız ölkəmiz üçün deyil, ümumiyyətlə kickboks aləmində nadir məqamlardan biri sayılırdı. Bacım absolut çempion sayılıram hal-hazırda. Çünki 60 kiloqramda çempion olmuşam, 63 kiloqram olmuşam. 67 71 döyüşmüşəm, 71. Yəni öz mənim qıraqda döyüşdüyüm çəki 71 kiloqramdır, 70-71. Amma Azərbaycan çempionatlarında bütün çəkilərdə vuruşuram. Axırıncı Respublika çempionatında isə 91 kiloqramda döyüşdüm. Yəni bu çəki dolarlar 91 kiloqramdır. Yəni o da inanmıram heç bir idman növündə yoxdur. Ringdə də ki üstünlüyü oldu ki Ramal yəni döyüş vaxtı ancaq hücumla vuruşur. Ağır zərbələrlə döyüşün elə qurur. Ramalın da döyüşündə ringdə yəni sevilməyinə görə indi biz biraz dalaşqan millətik də. Ona görə də Ramalı məsəl üçün Azərbaycanda belə hangi ölkədə çox sevirlər ki, Ramalın dalaşqanlığına görə. Ramal döyüşə girdi, döyüşə elə qurur ki, ancaq aşırmağa. Azərbaycan məktəbində yetişən idmançıların arasında da Azərbaycan Kickboks Federasiyasının üzvü, dünya Avropa çempionu, dəfələrlə peynəlxalq yarışların, beynəlxalq peşəkar yarışların qalibi kimi tanıdığımız Ramal Lord Aslanov doğrudan da çox dəyərli bir idmançı kimi biz onu dəyərləndiririk. Çünki Ramal Aslanovun uşaqlıqdan, yəni hələ gənc yeniyetmə vaxtlarından Azərbaycan Kickboks Federasiyasında fəaliyyətə, məşqlərə başladığı günlərdən bugünkü günə qədər davamlı şəkildə nəticələr əldə etməklə bugünkü səviyyəyə gəlib çıxıbdır. Çünki mən o Azərbaycan məktəbi tam təsadüfü demirəm. Çünki Azərbaycan məktəbi deyəndə siz bəzi hallarda bizim dünyada tanınmış kickboksçularımız var hansılar ki, yəni Azərbaycan məktəbi olmadığını söyləyirlər. Ancaq bu günləri biz fəxarətlə deyə bilərik ki, Ramal Aslanov sırf Azərbaycanda yetişən təmiz azərbaycanlı kimi dünyada tanınan bir idmançıdır. Ramal çox yaxşı idmançıdır. Həm çox çox gözəl insandır. Həm idmançı kimi məşqçinin sözündən çıxmayan bir idmançıdır. O çox çox ciddi məsələdir. Çünki idmançı məşqçinin sözünə qulaq asar, ona görə də nəticə olacaq. Ramal
3 dəfə 3 qat dünya çempionu, dəfələrlə Azərbaycan çempionu, 16-cı ilin mükafatçısıdır. İndiyəcən də daxili qoşunların idman komandasının əskəri idi. Gələcəkdə də inanıram, onun daha da çox nailiyyətlər olacaq. İllər ötür Rəmal Aslanovun uğurları bir-birini əvəz edirdi. O, həm Respublikamızda, həm də ölkə hüdudlarından kənarda keçirilən bir sıra turnirlərin qalibi oldu, mükafatlar qazandı. 2012-ci il mövsümü isə gənc idmançının həyatında xüsusilə yadda qalan oldu. Türkiyənin paytaxtı Ankarada Avropa çempionatında onun qələbəsi təkcə rəqiblərini deyil, öz məşqçilərini də heyrətləndirdi. Qətiyyəti, əzimkarlığı, mübarizliyi ilə. 2012-ci il idi. Bütün yığma komanda 3-cü yerə də çıxan olmuşdu. Amma belə demək olar ki, hər kəs uduzmuşdu. Bir dənə finala mən qalmışdım. Orada yarım final döyüşüm maraqlı idi. Çünki çox güclü idmançı idi. Yəni yer idmançı idi. Yarış Ankarada keçirildi. Yer idmançı idi. Orada maraqlı. Hakim mənim onda getməmişdi. Özüm şəxsi məşqçim getməmişdi həmin yarışa. Onunla telefonla danışdıq. Yəni dedim, yəni güclü idmançı ilə döyüşmüşdüm. Dünya Avropa çempionatı, komandanın kapitanı idi Türkiyə komandasının. Çox ki, mənim də ilk yarışım idi böyüklər arasında. Telefonla danışdım, dedim, bəs filan idmançı ilə düşmüşəm, bəs inşallah yaxşı olacaq. Çıxdım elə birinci raundda nokaut elədim onu, heç kimi gözləmədiyi halda. Yəni bütün zal hamı o idmançını alqışlayırdı, amma zala elə yerdə idmançı olduğuna görə zala sükut töyüldü. Uşaqlar, dostum da Elnur Həmidov yanındaydı. Müəllimə zəng eləyib ki, Ramal xəbər versin ki, bəs Ramal uddu da döyüşü. Hakim mənim telefonu açmamış ki, bəs elə bilib ki, uduzur da. Yəni, birinci raundda, çünki tez zəng elədi, deyib yəqin Ramal nakata düşdü, çünki güclü rəqimdən düşdü. İkinci zəngdə açıb telefonu xəbər vermişdi, onu da sevmişdi ki, inanma, o müəllimin özü də inanmırdı ki, yəni, həmin döyüşü uzarım, qalib gələrəm. Avropa çempionu. Bu, Rəmal Aslanovun ilk ən yüksək nailiyyəti idi. Sözsüz ki, idmançı bununla kifayətlənmək niyyətində deyildi. Qarşıda görüləsi işlər az deyildi. İndən belə o, hələ nə qədər yeni yarışın sınağından çıxmalı olacaq, qitə çempionu titulunun təsadüfü olmadığını təsdiqləyəcək, yeni-yeni qələbələr, medallar qazanacaqdı. Dünya çempionatında zirvəni fəth etmək. Əsas məqsəd isə bu idi. Ring etik davranış qaydalarına riayət edən bir idmançı kimi. İdmançı ringdə məğlub ola bilər, idmançı ringdə qalib ola bilər. Ancaq orada onun o psixoloji hazırlığı, onun etik normativ qaydalara riayət etməsi həmişə bizim federasiyamızın idmançılarına bir nümunə olubdur. Ramal bizim bir brendimizdir. Ramal Kickbox Federasiyasının bir uğur maşınıdır. Çünki Ramal iştirak etdiyi yarışlarda həmişə qələbə var. Həm onun özünün döyüşləri və özündən də başqa yəni komanda yoldaşlarına dəstək olması, onları bir ruhlandırması, onların yanında olması, azarkeşlik etməsi, bu da çox böyük nəticələrimizin əldə olunmasında bizə köməkli göstərir. Ona görə də mən çalışmışam ki, yəni bütün tədbirlərdə, bütün beynəlxalq yarışlarda özüm də iştirak edim, idmançılarımıza azarkeşlik edir, çünki bu bizə böyük bir nümunəni ölkəmizin başçısı göstərir. Özünüz də görürsünüz ki, Azərbaycanda keçirilən və dünya səviyyəsində keçirilən Olimpiya dünya oyunlarında cənab prezidentimiz də idmançılarımızı alqışlayır. Onların yəni özü şəxsən azarkeşlik eləyir. Çünki bu idmançılara böyük stimul verir. Bu idmanda nəticə göstərmək üçün güclü olmalısan, sərt olmalısan. Ramalda hər bir xarakter var. Ona görə də nəticə də var. Bir çox dünya çempionatında iştirak eləmişəm. Əsas bizdə Vako-dur. Vako elə bil ən güclü yarışlarda sayılır. Bir də Vako-da yəni 3 dənə dünya çempionatında mənim çəkim elə bir çəkildi ki, 71 kq ən çox bu çəkilərdə idmançı olur. Çünki bütün dövlətlərdən ora o çəkidə idmançı təmsil olunur. 3 qat dünya çempionu olub Rəmal Aslanov. Amma yarışların heç birinə fərq qoymur. Hamısına eyni məsuliyyətlə yanaşır. Qranpri turnirlərində də dəfələrlə qalib gəlib. 2012-ci ildə Qəbələdə keçirilən ilk Qranpri turniri isə təbii ki, unudulmaz xatirələrlə əlamətdar olub. Gəldim finala kimi, 2 döyüş oldum. Birinci döyüş Yaponiyalı idmançı ilə nokaut elədim.
Ramal Aslanov isə 19 döyüşdə 13-də qələbə qazanıb və indi Sən Fenn klinç vəziyyəti yaratmaqla məqlubiyyətdən yaxaqlardı. Ramal Aslanov isə rəqibini elə birinci raundda aşır-aşır üstünlüklə məqlub edə bilər. Referi diqqətlə mübarizəni gedişini izləyir və döyüş dayandırılır. Bu zərbələri qarşısında məhəllər ki, daş da olsa davam gətirməzdi. Sən Fenn Ramal Aslanovun zərbələrinin qarşısında çətinlik çəkir və hakim görüşü dayandırır. İkinci döyüş əslən o da səhv eləmirəmsə bir tərəfli Azərbaycanlı olmalıydı. Roman Malivo, amma Ukrayna idmançısıydı. Unutdum, o da çox güclü idmançısıydı. W5 döyüş yarışı var, Temirə. Oranın 5 dəfə qalibi olmuşdu. Ondan döyüşdüm. Yəni orada da yəni əsas gözlənirdi ki, qələbə rəqibim olacaq, amma onu da unutdum böyük üstünlüklə. Final döyüşündə çox güclü idi, Alman döyüşçüsü idi. Boyu da 1.98 boyu var idi, 71 kiloqrama görə çox böyük nəticədir, arıq hündür olan idi. Onda 3 raundda üstün olduğum halda ekstra raund verdilər. O ekstra raundun nəticələrinə görə verdilər rəqibə döyüşü, ikinci yerə çıxdım. Təəssüflər olsun ki, hakimlərin qərarı ilə yenə də Alman idmançısına döyüşü verdilər. Amma yəni biz də hamı da bildi ki, məsəl üçün orada tamaşaçılar da, yəni federasiya rəhbərimiz də yəni durdu dedi. Yəni şəxsən mənim yanımda dedi Adil müəllim dedi, amma sən mənim çempionumsan, sən bu döyüşün çempionusan. Ramalın vaxtı saat 2-də keçirilməlidir yarışı. Sonra biz də 2-yə hazırlaşdıq, saat 2-də arxaya gedib çata biləcəyik də. Sonra o gözət gəldi ki, xeyr, saat 1 saat qabağa çəkiblər. Biz o qədər həyəcanla sürdük, maşını hətta neçə dəfə də radarlara düşdük. Getdik, çatdıq, şükürlər olsun ki, orada da Ramal bir gündə 3 döyüş keçirdi. Üçünü də qalib gəldi, üçünə də sadəcə olaraq ekstra round verdi həmən idmançıya. Sadəcə olaraq xalı ona verməkdən ötəri. Nazir müavinədə təsdiq elədi, baş məşqdə təmiz təsdiq elədi, doğrudan da yer Ramalın idi. Onda mən çox həyəcan keçirdim. Həm bir ata kimi, həm bir Azərbaycanlı kimi ki, Ramalın elə bir çəkdiyi əziyyəti ədər getdi də qiymətləndirmədilər. Qran Pri turnirlərində ilk qızıl medalı isə 4 il gözləməli olub. 2016-cı il Çin Xalq Respublikasının paytaxtı Pekində keçirilən turnirdə Ramal daha bir arzusuna çatdı. Hamı, elə özü də bu yarışdan yalnız qələbə gözləyirdi. Birinci döyüş Hollandiyalı idmançı ilə döyüşdüm. Birinci raund döyüşdü, ikinci raund başlayan kimi o da mənə hücum eləyir. Eyni zərbəni indi o kadrada görəcəksiniz. Eyni hücumu eləmişdi ikimiz də. Sadəcə mən ondan, necə deyim, bəlkə də bir saniyədən də az qabaqladım onu, akauta saldım onu. Yəni Taylandlı ilə döyüşümüzdə də stadion, birinci dəfə idi mən stadionda döyüşürdüm, yəni o boyda yarış da Çində keçirilirdi. Yəni bu hava adamı çox, həm
sıxır, biraz həyəcanlanırsan. Girdim təsəvvür edin, bütün stadion dolu, bütün hamı sənə baxır, həyəcanlanırsan. Rəqib də Taylandlı idmançı. Taylandlılar da bilirsiniz, Kabirdə çox, yaşı da çox idi, təcrübəli idmançı. Bunu da yəni nakauta salmadım, amma böyük üstünlüklə qalib gəldim, çıxdım finala. Beləliklə, döyüşlərinin əksəriyyətini ya nokautla, ya da elə nokauta bərabər böyük üstünlüklə başa vuran Rəmal finala çıxır. Həllici görüşdə rəqibi Litvi idmançısı idi. Rəmal xatırlayır ki, idmançını yaxşı tanıdığından döyüşün asan keçəcəyini düşünürdü. Amma mübarizə olduqca gərgin alır. Hətta ilk raundda idmançımız nakdan vəziyyətinə də düşdü. Mən bilirdim ki, bunun sağ ayağı, əsas zərbəsi sağ ayağındadır. Başladıq, nəsə bir-iki dənə zərbə vurduq birimizə. Gördüm, ayaqları çox zəifdir də, yüngül. Güldüm ki, bəs necə tomatı, yəni biraz boşaldım da istər-istəməz taktika. Və birinci raundda həmin dəqiqə mən nakdaun, həmin ayaqla sağ ayaqla çənəmdən nakdaun zərbəsinə saldım. Mən qıraqdan bir tamaşaçı kimi baxsam, inanmırdım ki, o zərbədən sonra hansı idmançı qalxar. 99% nakaut zərbəsi idi. Heç kimi görmürəm, təsəvvür edin. Bir dənə hakimə səsini eşidirəm ki, çağırır ki, gəl bura, gəl bura. Yəni, çox, təmiz gözüm heç səni görmür. Nakdaun çox sarsıcı zərbə idi. Bir təhər getdim üçüncümə, nəsə 8-ə qədər hakim saydı, özümə gəldirdi hazırsan, hazır oldum. Birinci randı mənim opuşum həmin idmançı döydü, həmin yarışda birinci randı ancaq döyülmüşəm. İkinci randdan başladım döyüşü dəyişməyə, tempini dəyişməyə. Yerli azarkeşlər başladılar, gördülər, yəni o cür zərbədən qalxıb, əgər döyüşü yəni, öz xeyrinə dəyişib, başladılar məni alqışlamağa, mənim adımı çəkməyə, yəni az Azərbaycanlı gedib orada mən tanımırdılar, məsələn, birinci yarışım idi, məsələn, Lampiri'də. Birinci dəfə gördülər mənim döyüşüm. Başladılar, ikinci raunddan nakdaun, üç dəfə nakdaun, döyüşü uddum, Lampirini uddum, ilk dəfə kəmər gətirdim 8-liyə. Yəni, sırf Azərbaycanın yetişdirdiyi idmançılardan 8-li yıldan olmamışdı dünya Lampirisi. 4-li yıldan olmuşdu, səfər önümsə, 8-li yıldan olmamışdı. Bu qələbə də Rəmalın kariyerasında ən yadda qalan nailiyyətlərdən birinə çevrildi. Bundan sonra Respublika və beynəlxalq miqyaslı bir neçə turnirdə çıxış edən idmançının uğurlarının ardı-arası kəsilmir. Rəmal Aslanov 2017-ci ilin sonunda kariyerasında üçüncü dəfə Ümumdünya Qranpiri turnirində çıxış edir. Biraz döyüş stilimizi dəyişdi, çünki mən ən çox sağ əllə zərbələr vururam başa. Bu dəfə çünki tutulu, yəni idmançıların rəqiblərin hamısı bilirdi ki, yəni sağ əlim güclü olduğuna görə, müdafiəni dəyişirdilər, mənə çətin olurdu, çünki vura bilmirdim. Bizə iki dənə döyüşün ikisində, birinci, ikinci döyüşlər yəni. İkisində sol ciyərdən nakauta saldım. Hətta ikinci döyüşdə elə oldu ki, ikinci raundda özüm onu nakauta saldım, əmir idmançını. Ümumiyyətcə, xərəklə apardılar, yəni, həkimlər, zatlar bir yarış dayandı, bir 5-10 dəqiqə dayandı. Çünki çox böyük zərbə, özünə gələ bilmirdi. Final döyüşündə yeri idmançı ilə döyüşdüm. Onda səhv eləməmsə, Cün Aktyoruydu, yəni məşhur idmançı idi. Onda da 5 raund döyüşdük. Çünki final döyüş olduğunda 5 dəqiqə, 3 raund çox çətindir. Yəni kickboksda ümumiyyətlə çətin, çünki ayaq zərbələri var, diz zərbələri var. Çox çətin oldu, amma şükür Allah'a ki, uddum Azərbaycana, qızıl kəmər uddum. İdmançıların yolları təkcə qələbələrdən və uğurlardan ibarət olsaydı, nə vardı ki? Amma bu bir həqiqətdir ki, hər bir idmançının kariyerasında fərəhli anlarla yanaşı, təəssüf doğuran məqamlarda yaranır. Səbəblər isə müxtəlifdir, ya arxayınlıq, ya ruh düşkünlüyü, ya da ki, əksər hallarda ağır zədələr. Rəmal Aslanovun etiraflarından məlum olur ki, zədə amili onun da kariyerasına təsirsiz ötüşməyib. Çeçenistanda bir döyüşüm oldu mənim, tanınmış idmançı ilə döyüşürdüm. Yəni, çox yaxşı da hazırlaşmışdım, formadaydım. Döyüş başladı, birinci round rahat, yəni
rahat döyüş. İkinci raundda o solaxa idmançı idi. Qabaq ayağından düz. Mənim də qabaqdan zədəm var idi. Amma yəni sağalmış kimi bir şey idi. Yəni hiss eləmirdim ki, yəni orada bir uza gələr. İkinci raundda ayağıma 2 dənə lalbadal zərbə vurdu. Sümüydən çox böyük zərbə vurdu. Yəni ikinci raund döyüş qutaranda birinci raund durmuşam, ikinci raund başa-baş döyüş gedir. İkinci raundda oturanda dizimdə idmançının ən çox futbolçu adı olur, taekwondo, karate çoxunda Minsk yəni zədə var. O yəni otura bilmədim. Həkimlər gəldi, işdə elədi dizim, döyüşü saxladıq. Döyüşü saxladıq çünki hərəkət edə bilmirdim. Yəni çox güclü hazırlaşmışdım o yarışa. Yəni o döyüşü uduzdum mən texniki nokautla çünki dizimdə olan problem yəni imkan vermədi döyüşə. Ona çox pis oldum ki, yəni o cür hazırlaşmış, o cür formada yəni zədə imkan vermədi. Remalın bir yaxşı ağlı bir sözü var, həmişə mənim qulağımdadır o. Deyir ki, deyir, idmançı olaraq əsl idmançı necə udmağı bacarırsa, uduzmağı da bacarmalıdır. Amma biz valideyn olaraq həmişə istəmişəm ki, Remal udsun, həmişə birinci yerdə olsun, həmişə birinci qələbəni Remal qazansın. Remal deyir, yox, əksini deyir. Nətər uduram deyir, elə də uduzmağı mən bacarmalıyam, elə də siz valideyn olaraq mən uduzluğumu da qəbul eləməlisiniz. Lakin taleyin bu hökmü ilə barışmayan idmançılar özündə güc-qüvvə tapır, yenidən yarış meydanına qayıda bilirlər. Zədəni müalicə etdikdən sonra Remal da məşqlərini davam etdirir. Özünü əvvəlki kimi yaxşı hiss edən idmançı növbəti dünya çempionatına hazırlaşır. Həmin yarışda qazandığı gümüş medal Remalın karyerasında yeni yüksəliş dövrünün başlanğıcına çevrilir. Tutur da gözümə gələ bilmirdim. Məşqlər, yəni müalicələr oldu. Sonra şükür Allaha özümə gəldim. Dünya çempionatına getdik. Dünya çempionatından qabaqda bir çıtqa, yəni yoxlama döyüşü oldu. Çünki biraz inamsızlıq yaranmışdı ki, yəni ola dizində problem tam sağalmayıb. Həmin bir çıtqanda, yəni yoxlama döyüşündə nokautla uddum, dünya çempionatına getdim. Dünya çempionatında amma gümüş medal qazandım. Remal Aslanov xüsusilə qeyd etmək lazım bildi ki, bu uğurlar təkcə onun işi deyil. Bu qələbələrdə, yüksək nailiyyətlərdə ona doğru yollar göstərən məşqçi və mütəxəssislərin də böyük xidmətləri var. Bu barədə yəni bizim federasiyanın prezidenti bildiyiniz kimi Adil Əliyev millət vəkili. Yəni o həmişə idmançıların həm mənəvi dəstək olur, həm belə hər tərəfli dəstək yanımızda olur həmişə. Ramal elə uşaqlıq yaşlarından respublikada həmişə öz çəkisində bir nömrəli olub. Bu günlərdə Ramal bir nömrəli idmançıdır. Hər zaman dövlətimizin başçısının, Ali Baş Komandanımızın idmana göstərdiyi diqqət və qayğın nəticəsində biz də öz idmançılarımızın yanında oluruq. Və dövlətimizin, yenə deyirəm, dəstəyi və İdman və Gənclər Nazirliyinin xüsusi bizim federasiyamıza olan dəstəyi, köməkliyi bu nəticələrin əldə olunmasında yəni böyük rol oynayır. Ramal özü doğrudan da çox gözəl döyüş nümayiş elətdirir, yəni maraqlı döyüş nümayiş elətdirir. Biz idmançılar müxtəlifdir. Müxtəlif ürəyə sahib olan idmançılar da var. Ancaq Ramal bir tankdır. Ramal ringə çıxanda, Ramalın qarşısında heç bir rəqib tap gətirə bilmir. Bir dənə xüsusiyyəti budur ki, mən deyərdim ki, o hər adamda yoxdur da. Ramalın yəni döyüşə qarşı, davaya qarşı, nəyəsə qarşı çöldə qorxusu yoxdur. Ramalı bəlkə mən bunu indiyə kimi deməmişəm, özür dilim. Ramalın bir dənə bu şey yüksəkdir ki, Ramalı deyən məsəl üçün, Ramal, sən 100 nəfər orada gözləyir, əlində balta, bıçaq, silah, səni öldürəcəklər. Bir dənə gedir saat 4-də zəng vursun, məsəl üçün bir yaxın dostu ki, Ramal, gedək, bu şey var orada, amma ölüm ola bilər. Ramal deyir, problem yoxdur, gedək. Ramalda yəni indiyə kimi, mən deməzdim kimsə görə ki, Ramalı mandrajdadır, Ramal çəkinir döyüşdən, Ramal neysə. Ramal elə bilir, heç nə, zarafatını eləyir, onunla, bununla çıxıb döyüşə vuruşdu, düşdü yer üstü. Ramal elə bilir, yarışa gəlməyir. Yeganə idmansıdır, bir il ərzində 9 dənə peşəkar döyüşüdür. Yəni Azərbaycanda, yəni idman tarixində, yəni bir il ərzində 9 dənə peşəkar döyüşü heç bir idmançı unutmayıb. Yəni mən bütün döyüş növlərindən, yəni mən məşqçi olaraq danışıram. Yəni hər bir yerdə də o sözü deməyə gücüm çatır. Ata kimi onun qayğısında durmuşam. Nə lazımdır onun ödəmişəm. Şərt o deyil. Şərt odur ki, idmançı olaraq ad qazansın, yer tutsun.
və Azərbaycanın bayrağını dalğalandırsın. Onun qazandığı uğurları, əldə etdiyi nailiyyətləri ölkə rəhbərliyi də yüksək qiymətləndirib. 2016-cı ildə Azərbaycan Respublikasının prezidenti İlham Əliyev idmançının göstərdiyi nəticələrə görə onu mükafatlandırıb. Mən Grand Prix-ni uddum 2016-cı ildə. Mənə dedilər ki, qal, bir aydan sonra bir dənə döyüş var, yəni Bakıya getmə. Mən Adil müəllimə əlaqə saxladım. Adil müəllim dedi ki, yox, Bakıya gəlməsən, bəs sənə prezidentlə görüşəcəksən. Bəs sənin nəticələrinə görə mükafatlanacaqsan. Mən fəxr elədim ki, yəni elə bir səviyyəyə gəldim, çatdım. Cənab prezidentlə görüşdüm. Sağ olsun cənab prezident. Mən də yəni diqqətdən kənarda qoymadım. Çox gözəl insandır. Çox gözəl insandır. O tərbiyəli idmançımızdır. O qabiliyyətli idmançıdır. İnsandır. İnsan kimi. Mənim ondan çox xoşum gəlir. Həm idmançı kimi, həm də insan kimi. Buna görə ona uğurlar. Çoxlu-çoxlu uğurlar. Həyatda da, idmanda da. Şəxsi məşqçi kimi söz vermişəm ki, səni mən VAKO-dan yəni dünya çempionu eləməmiş, ya Avropa, ya dünya çempionu eləməmiş, yəni səndən əl çəkən deyirəm. Yəni mən onu o tarixə də salmalıyam ki, Rəmal VAKO-nun dünya çempionu kimi tarixə düşməlidir. Allah qoysa o da olmalıdır. İdmandan kənar, yəni dostlarım, yəni hər tərəfli dostlarım çoxdur. Yəni idmançı, yəni qeyri-idmançı, başqa sahələrdən düz daha az görüşürük, amma belə yəni əlaqədə olduğum dostlarım çoxdur. Gedib gəlirik bir-birimizə. Ailəvi dostluq Ramalla demək olar ki, yəni çox yaxınıq. Ailədən münasibət çox yaxşıdır. Ramal yəni özü də şükür Allah tərbiyəlidir. Yəni ata-ana nə deyir, Ramal başçısı da. Yəni Ramalın atası da Əldayı. Yəni ata deyildir, Ramala qardaş deyilədir. Ramalla yəni elə münasibət var, elə var ki, yəni qardaş kimi isə Ramala oğlu kimi baxdır məsələn. Bizim bir neçə xarici dövlətlərdə ənənəvi Olender Heydərlinin xatirəsinə həsr olunmuş peşəkar turnirlərimiz baş tutacaq. Hansılar ki, biz keçən ildən yenə deyirəm onu planlaşdırmışıq. Bu Ukraynada olacaq, bu Almaniyada nəzərdə tutulub, İngiltərədə, Londonda artıq təsdiqlənibdir bu yarışların keçirilməsi. Və gələcəkdə də bir neçə, məsələn, Avropa çempionatımız var bu illər bizim. Və bir çox böyük yarışlar var, hansılar ki, o yarışlarda Ramalın iştirakı vacibdir, mütləqdir. Çünki bu nəticələr, hələ ki, imkan var bu gözəl nəticələri əldə etmək, Azərbaycanımızı tanıtdırmaq, kickbox sahəsində uğurlar əldə etmək. Orada təbii ki, Ramal bir kapitan olaraq, komandamızın bir nömrəli idmançısı olaraq biz orada Ramaldan böyük nəticələr gözləyirik. Mən sizə öz təşəkkürümü bildirəm. Yəni, şərait yaradırsınız, idmançıları həmişə diqqətdə saxlayırsınız. Həm sizə, həm rəhbərliyə öz təşəkkürümü bildirəm ki, sizə diqqət göstərirsiniz, qayğı göstərirsiniz. Çox sağ olun. İdman Azərbaycan kanalına böyük minnətdarlığımı bildirirəm. Əziyyət çəkib bura gəlibsiniz. Elə də sizin o kanalın rəhbərliyinə, bütün əziyyət çəkən kameramanlara, bütün jurnalistlərə, müsahibəyə, bütün hamısına, bütün işçi heyətinin hamısına öz minnətdarlığımı bildirirəm. Bizim ailənin birinci kanalıdır. İdman kanalı çox gözəl bir idman kanalıdır. Ona görə sizin komandanıza da böyük-böyük uğurlar arzu edirəm. Bütün idmançıların adından sizə çox böyük sağ olun. Gənclərimizə,
bizim yeni yetmələrimizə, bizim cavanlarımıza göstəriləsi lazım olan bu kimi filmlərin nümayiş etdirilməsi, hazırlanması çox vacibdir. İdman Azərbaycan kanalına öz təşəkkürümü bildirirəm. Rəhbərliyimizin adından, Daxili İşlər Nazirliyi İdman Cəmiyyətinin rəhbərliyi adından, öz adımdan, bütün tələbələrimin adından, yığma komandanın məşqçisi olaraq və Kickbox Federasiyasının rəhbərliyi adından, idmançıları adından öz təşəkkürümüzü bildiririk ki, bizim idmançılarımızı, məşqçilərimizi həməşə çəkirsiniz, görsədirsiniz və Kickbox idman növün həməşə təbliğ eləyirsiniz. Minnətdaram. Yəni, həqiqətən də vətən üçün əziyyət çəkən, vuruşan həqiqi idmançıları işıqlandırırsınız. Ona görə çox sağ ol demək istəyirəm sizə. İdmançılara dəstək, bu Azərbaycana dəstək deməkdir. Bu Azərbaycanın tanınmasına dəstək deməkdir. İdmançılara dəstək, xüsusilə Azərbaycanı güclü olmasına, Azərbaycanın öz sözünü deməyə bacarmasına dəstəkdir. Ona görə də yaxşı idmançılarımızı, titullu idmançılarımızı, dünya səviyyəli idmançılarımızı Azərbaycan xalqı tanımalıdır. Ona görə də yəni, biz çalışaraq ki, öz idmançılarımızı tək Bakı şəhərində yox, Azərbaycanın bütün bölgələrində tanısınlar və orada yaşayan bizim uşaqlarımız özlərini eləməz Ramal Lord Aslanova oxşatsınlar, ondan öyrənsinlər. Çünki əsil vətəndaş, əsil vətənpərvər, əsil idmançı, əsil çempion məsələ Ramal Lord Aslanova. Üç dəfə dünya, bir dəfə Avropa və 11 dəfə Azərbaycan çempionu olan Rəmal Aslanov idman ustası adına layiq görülüb. 2017-ci ildə isə əməkdar idman ustası adını alır. Rəmal Kabir versiyası üzrə peşəkar ringdə 38 döyüşün 33-ündə qələbə qazanıb, onlardan 12-sini nokautla. Bu uğurlarına görə pərəstişkarları Rəmala qeyri-adi ləqəb veriblər. Lord. Hazırda o milli komandanın kapitanıdır. Kapitandan isə hamı yeni qələbələr gözləyir.